Kürdəmir rayonunun Pirli kəndində koronavirus infeksiyasına kütləvi yoluxma qeyd alınıb. Kəndin 31 sakininin koronavirus infeksiyasına yoluxması aşkarlanıb. Kütləvi yoluxma halı ilə əlaqədar Kürdəmir rayonunun icra hakimiyyətinin, rayon polis şöbəsinin, rayon mərkəzi xəstəxanasının əməkdaşları Pirli kəndinə ezam olunublar və vəziyyətin nəzarətə götürülməsi istiqamətində gücləndirilmiş iş rejimində çalışırlar. Xəstələrin sayının artacağı isə istisna olunmur. Qeyd edək ki, bir müddət əvvəl rayonun Sığırlı kəndində də təhlükəli infeksiya kütləvi yoluxma halı qeyd alınıb. Azərbaycanda ümumilikdə 30.446 nəfərin koronavirus infeksiyasına yoluxması qeyd alınıb. Onlardan 23.242 nəfər müalicə olunaraq sağalıb, 423 nəfər vəfat edib, 6.781 nəfərin xüsusi rejimli xəstəxanalarda müalicəsi davam etdirilir. Son sutka ərzində yeni yoluxma hallarının müəyyənləşdirilməsi ilə əlaqədar 6.838, ötən müddət ərzində isə ümumilikdə 690.386 test aparılıb.